Milli Demokratik Hərəkatımızın yorulmaz mücahidlərindən idi. Azadlığını, məmləkətinin istiqlalını zərrə-zərrə, qram-qram yox, cahanın özü boyda olmasını arzu edirdi. Azərbaycançılıq və istiqlalçılıq ideologiyasının ən layiqli davamçılarından olan Xəlil Xəlilov, Xəlil Rıza Ulutürk. 1932-ci il oktyabrın 21-də Salyan rayonunun Pirəbbə kəndində anadan olub. Məktəb illərində şəhər kitabxanasının nəzdindəki Ədəbiyyat Dərnəyinin üzvü olub. Məktəb illəri Xəlilin bədii ədəbiyyat aləminə, poeziyanın əzablı, romantik yaradıcılıq meydanına çıxması üçün bir hazırlıq dövrü olub. Xəlil Rıza hələ gənc yaşlarından onu həyəcanlandıran, düşündürən hadisələri bəzən poetik dillə ifadə etməyə çalışıb. Sonralar Moskvanın Ali Ədəbiyyat kursunu bitirib. İlk kitabı 25 yaşında nəşr olunub. Ötən əsrin 80-ci illərinin milli azadlıq hərəkatı genişlənəndə Xəlil Rıza cəsarətli çıxışları və müsahibələri ilə imperiyanın siyasətini lənətləyir. Qarabağa göz dikən erməni daşnaqlarını ifşa edir. Çox sayda şeir yazdırır. Bu əsərləri Türk təxəllüsünün vəsiqəsi adlandırırdı. Ondan sonra şair ömrünün sonuna dək Xəlil Rıza Ulutürk imzası ilə yazır. 1990-cı il oktyabrın 9-unda Moskvadan Bakıya gətirilən Xəlil Rıza bir ay davam edən məhkəmə prosesindən sonra azadlığa qovuşur. Vətənini, millətini canından artıq sevən, biz Türkistan elləriyiz, qeyrət, qüdrət selləriyiz deyən Xəlil Rıza Ulutürk 1994-cü il iyunun 22-sində vəfat edib. Gəzdim sənin çöllərini, oba-oba, oymaq-oymaq, nə gözəlmiş qoyunun sənin, ana torpaq, ana torpaq deyən şair, heyranlıqla vəsf etdiyi yolunda hər cür fədakarlığa hazır olduğu ana torpağa qovuşur. 1995-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə İstiqlal Ordeni ilə təltif edilir. Sevinç Hidayət, Mədəniyyət Xəbərləri.